Ulu öndər Heydər Əliyevin bu amansızcasına və qəddarcasına törədilən soyqırım aktı dünya tarixinə ən qorxulu terror aktlarından biri kimi daxil olduğu cümləsini bütün dünya yaxşı xatırlayır. Bəs nə idi ermənilərin əsas məqsədi? Niyə Xocalı? Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının müşaviri politoloq Zaur Məmmədov. Əlbəttə ki, bu sualın cavabını tapmaq o qədər də çətin deyil, çünki ilk dəfə deyildi ki, ermənilər Azərbaycanın başına bu kimi müsibətləri gətirirdilər və çox təəssüflər olsun ki, Xocalıda baş verən soyqırım aktından sonra həmin an orada olan və bizim uşaqların, bizim qadınların və mülki əhalinin başına müsibətlər gətirən şəxslər öyünərək və qürurlanaraq bu hadisələrdən danışırdılar. Ermənistanın keçmiş prezidenti Serj Sarkisyan da qeyd edirdi ki, Xocalıya qədər azərbaycanlılar düşünürdülər ki, bizimlə zarafat etmək olar. Xocalıya qədər onlar düşünürdülər ki, ermənilər mülki əhaliyə qarşı bu kimi vəhşiliklər törədə bilməz. Oraya Xocalıda olan əhali arasında o qeyd edirdi ki, Bakıdan və Sumqayıtdan gələnlər də var. Bütün bunlar bir daha onu deməyə əsas verir ki, doğrudan da ermənilərin hər birində Xocalı hadisəsi təkcə hər hansı bir şəhərin və yaxud rayonun azad edilməsi deyildi. Onların əsas məqsədi Azərbaycandan güya ki, hansısa heyflərini çıxmaq, azərbaycanlılar qarşısında öz psixoloji qətiyyətsizliklərini güya ki, onların indi timsalında, onların fikrincə qəhrəmanlıq və pseudo təbii ki, igidliklə nümayiş etdirməkdir. Biz əslində 2-ci Qarabağ müharibəsində ötən il gördük həmin o Robert Qaçaryanlar, həmin o Serj Sarkisyanlar necə dırnaq arasında qəhrəmandılar. Çünki 1990-cı illərin əvvəllərində mülki əhali qarşısında, silahsız azərbaycanlılar qarşısında güya ki, qəhrəmanlıq törədənlər, güya ki, belə deyək də, orada erməni ümumili maraqlarını həyata keçirənlər nədənsə bir il əvvəl Müzəffər Azərbaycan ordusu qarşısında zəif və qorxalıqlarını sübut etdilər. Və əslində bizim xalqımız unutmamalıdır ki, hadisələr heç də təkcə 1992-ci ilin Xocalı soyqırımı ilə bağlı deyildi. Çünki ondan 100 il əvvəl də və ondan sonra da dəfələrlə Azərbaycan xalqına qarşı müsibətlər həyata keçirdi. Elə çox uzağa getməyək. Baxın, təsəvvür edin ki, həmin Ermənistan hansı ki, 90-cı illərin əvvəllərində öz məqsədinə çatmışdı və Azərbaycan torpaqları işğal altındaydı, yenə də sakit durmurdu, yenə də onların əsas məqsədi digər bizim Azərbaycanın torpaqlarını işğal etmək idi və hətta Bakıya qədər gəlmək istəyirdilər. Və erməni çirkinliyini əslində biz Xocalı hadisələrindən sonra da gördük. Elə bu yaxınlara qədər 2011-ci ili yadımıza salaq, həmin vaxt Tovuzda Rusiyadan öz nənəsinin babasının evinə gələn bir ailə, hansı ki o ailə İsrailə gəlmişdi və düşünmürdü ki, Azərbaycanda öz doğma torpağında onun başına ermənilər hansı müsibəti gətirə bilərlər. Ermənilərin, oradakı əsgərlərin bilərəkdən çaya atdığı, içərisində partlayıcı qurğu olan oyuncağı nəticəsində həmin Aygün Şahmaliyeva çayın qırağında, kənarında oyuncağı görür və oyuncağı götürəndən sonra təəssüflər olsun ki, həmin deməli partlayış onun ölümünə səbəb olur. Elə 2017-ci ildə də biz Füzulidə 2 yaşlı Zəhrə Quliyeva ilə nənəsinin ölümünü də xatırlamalıyıq. Həmin hadisə zamanı ermənilər bilərəkdən yaşına baxmayaraq, uşaqlığına baxmayaraq 2 yaşlı Zəhrə Quliyevaya atəş açırlar. Amma çox təəssüflər olsun ki, bütün bunlar fonunda dünya ictimaiyyəti susmaqda davam etməkdədir və beynəlxalq təşkilatlar bu məsələlərdə yenə də öz ikili standartlarını nümayiş etdirdilər. Baxmayaraq ki, hadisə 20-ci əsrin sonlarında baş vermişdi, hadisə heç də hansısa qədim dövrdə və uzaq dövrdə baş verməmişdi və bu hadisə haqqında artıq mənim də bayaq söylədiyim kimi terror aktını, soyqırımını törədənlərin özlərinin etirafları var və bu etiraflar əslində ona sövq edir ki, həmin şəxslər artıq beynəlxalq tribunalar qarşısında cavab versinlər. Çünki Xocalı soyqırımı
insan hüquqları haqqında konvensiyanın, eyni zamanda hərbi əməliyyatlar və fövqəldə hallar zamanı qadınların və uşaqların müdafiəsi ilə bağlı beynəlxalq konvensiyanın, Cenevra konvensiyasının və o cümlədən soyqırım aktlarının qarşısının alınması və cəzalandırılması ilə bağlı konvensiyaların kobud şəkildə pozulması demək.